7'den 77'ye. Herkesin sevimlisi. Emekdar artist. Baloğlan Eşrefov. 5'te 5'te. Allah bizi kavuştursun inşallah. Ne benim şey gözüm. İşini verip kanat bana. Bütün sənət camiyəsi də, hər kəs də bilir ki, Bəxtürə kimdir? Kimin gəlişi studiyada aləmi bir-birinə vuracaq? Çox maraqlı simalar, sürprizlər, canlı ifalar. Teleməkanın ən səs-küylü şousu 5'te 5'te.